Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərenerji işğaldan azad edilən su qovuşanda yerləşən ümumi gücü 7,8 megavat olan su qovuşan 1 və su qovuşan 2 kiçik su elektrik stansiyalarında əsaslı təmir və bərpa işlərinə başlayıb. Bu barədə Azərenerji Açıq Səhmdar Cəmiyyəti məlumat verib. Qeyd edək ki, erməni qəsbkarları su qovuşandakı 4,8 və 3 megavat gücündə olan kiçik su elektrik stansiyalarının yararlı ehtiyat hissələrini söküb daşıyıb apara bilmədiklərini isə dağıdıblar. Eyni zamanda döyüşlər zamanı stansiyalara ciddi ziyan dəyib. Ona görə də hazırda su qovuşan 1 və su qovuşan 2 kiçik su elektrik stansiyalarının maşınzalları, aqregatları, generatorları, o cümlədən idarə etmə mərkəzinin binası, panellər, avadanlıqlar, yarım stansiyanın gərginlik və cərəyan transformatorları təmin edilir və ya yenisi ilə əvəzlənir. Aparılan işlərin yaxın aylarda başa çatdırılması planlaşdırılıb. İşlər bitəndən sonra ilkin olaraq su qovuşan qəsəbəsi Talış kəndidə daxil olmaqla yaxın ərazilərə elektrik enerjisi veriləcək. Daha sonra isə enerji paylayıcı elektrik şəbəkəsinin yeni çəkilən elektrik xətləri vasitəsilə digər istiqamətlərə də ötürüləcək. Azərbaycan Müdafiə Nazirinin müavini hərbi hava qüvvələri komandanı general-leytenant Ramiz Tahirov Azərbaycanlı işgüzar səfərdə olan Pakistan İslam Respublikasının hərbi hava qüvvələri komandanı aviasiya marşalı Mücahid Anvar xanın rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Azərbaycan hərbi pilotlarının Pakistanın hərbi hava qüvvələri akademiyasına təhsilindən məmnunluğunu ifadə edən general-leytenant Tahirov ölkələrimizin hərbi hava qüvvələri arasında əməkdaşlığın, o cümlədən hərbi təhsil və digər sahələrdə əlaqələrin inkişaf etməsinin ordularımızın döyüş qabiliyyətinin daha da güclənməsinə tövbə verdiyini bildirib. Aviasiya marşalı Mücahid Anvar xan öz növbəsində Pakistan hava qüvvələrinin helikopter heyətlərinin Azərbaycanın aviasiya təlim mərkəzlərində hazırlıq keçməsindən məmnun olduğunu bildirərək, bu fəaliyyətlərin daha da genişləndirilməsinin vacibliyini qeyd edib. Görüşdə tərəflər Azərbaycan və Pakistan hərbi hava qüvvələri arasında əməkdaşlığın inkişaf etdirilməsi və əlaqələrin daha da genişləndirilməsi, həmçinin birgə hərbi təlimlərin keçirilməsi məsələləri müzakirə edilib. Hərbi qulluqçuların sığortası fondunun himayəçilik şurasının üzvü Mesrub Manukyan öz Facebook hesabında baş nazir Nikol Paşinyanın Ermənistana və erməni xalqına vurduğu zərər barədə yazıb. O, bu zərərin nə az nə çox 38,4 milyard dollar olduğunu yazıb. O, insan itkisini 7 milyard dollar dəyərində olduğunu yazıb. Hayastan İmum Erməni Fondu Azərbaycanı nəzarət altına keçən ərazilərə təxminən 150 milyon dollar sərmayə qoyub. Şuşada 15 milyon dollar dəyərində layihələr həyata keçirilib və bu investisiyaların effektivliyi 500 milyon olaraq qiymətləndirilib. Müdafiə sisteminə dəyən ziyan isə 2 milyard dollara yaxındır. Zod qızıl yatağının itkisindən gələn ziyan 8 milyard dollar həcmində dəyərləndirilib. Bank sistemindəki zərər 1 milyard dollar, infrastruktura dəyən ziyan isə təxminən 2 milyard dollar civarında dəyərləndirilib. Qarabağda itirilmiş hidroelektrik stansiyaların dəyəri isə 600 milyon dollar kimi qiymətləndirilib. Katora şərab zavodu, Laçında tütün emalı zavodu isə təxminən 100 milyon dollarlıq zərər vurub. Erməni eksperti təqribən 95 min hektar əkinçilik sahəsinin itirilməsindən ən azı 3 milyard dollar dəyərdə ziyan gəldiyini deyib. Minimum mənəvi ziyan isə 3 milyard dollar həcmində qiymətləndirilib. Onun sözlərinə görə, meşələr, torpaq, su, mənzil fonduna dəyən ziyan isə 7 milyard dollar həcmindədir. Avropa Şurası Parlament Assambleyasının keçmiş üzvü Luka Valonti yanvarın 11-də korrupsiya ittihamı ilə 4 il müddətinə həbs edilib. Bu barədə
Le Publica nəşri məlumat yayıb. Milad məhkəməsi Valentin Azərbaycanın iki siyasi xadimi olan Elxan Süleymanov və Müslüm Məmmədovdan 500,000 avro almaqda ittiham edib. Məhkəmənin iddiasına görə Valenti bu məbləği 2013-cü ildə Aşbanın Azərbaycanda siyasi məhbuslar haqda məruzəni qəbul etməsinə mane olmaq üçün alıb. İttiham tərəfi hesab edir ki, Valentiyə göndərilən vəsait konsaltinq xidmətləri üçün ödəniş kimi rəsmiləşdirilirdi. Valentinin vəkili keçmiş deputatın qeyd edilən rüşvətin alması istisna olmaqla ittihamın əksər bəndləri üzrə bəraət almasından məmnunluğunu bildirib. Stat, əminik ki, şikayətdən sonra ittihamın bu kiçik hissəsi də aradan qalxacaq və Luka Valentinin təqsirsizliyi tamamilə etiraf ediləcək. Statın sonu. İtaliyalı deputat Luka Valenti beynəlxalq küri diplomatiyası qalmaqalının beynəlxalq Avropa sabitlik təşəbbüsü qeyri-hökumət təşkilatının araşdırmasının figurantıdır. O, Azərbaycandan 2,3 milyon avro almaqda, bu vəsaiti 2013-cü ilin yanvarında Azərbaycanda siyasi məhbuslar haqda məruzənin qəbul edilməməsi məqsədi ilə bir sıra aşpa deputatlarının cəlb edilməsinə xərcləməkdə tam olur. 2016-cı ildə Milan prokurorluğu Luka Valenti barədə tədqiqata başlayıb, ona qarşı ittihamlar irəli sürülüb onun barəsində, məhkəmə 2019-cu ilin iyununda başlayıb. 2017-ci ildə Aşba müstəqil istintaq qrupu yaradaraq deputatlar arasında korrupsiya faktları ilə bağlı öz araşdırmasını aparıb. 2018-ci ilin iyunun 27-sində komitə prosedur qaydalarına uyğun olaraq 14 deputatın Avropa Şurasının binasına və tədbirlərinə girişini ömürlük qadağan edib. Azərbaycandan o vaxtki iki deputat Müslüm Məmmədov və Elxan Süleymanov da sanksiyalara məruz qalıb. Qalmaqal başladıqdan sonra onlar artıq Bakıdan aşba tədbirlərinə ezam edilməyib. Koronavirus peyvəndi artıq Azərbaycana daxil olub xəbəri Sputnik Azərbaycan yayıb. Nəşrin verdiyi xəbərə görə Çin istehsalçısı Sinovac-dan sifariş edilən peyvənd ölkəyə gətirilib. O da bildirilir ki, ilk mərhələdə səhiyyə işçiləri və 65 yaşdan yuxarı olan vətəndaşlar koronavirus peyvəndi olunacaqlar. Ermənistan kütləvi informasiya vasitələri Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anno Akapyanın və qızı Məryəmin yanvarın 14-də Moskvaya gizli səfər edəcəkləri barədə xəbərlər paylaşıb. Məlumata görə Paşinyanın həyat yoldaşı və qızı Rusiya vətəndaşlığını almaq prosedurlarına başlamaq məqsədi ilə bu ölkəyə gedirlər. Səfərin məxviliyi isə ciddi şəkildə qorunur. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.